Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve sahbihi ve men valah emma ba'd. Alimler buyurur ki, yani insanın hak yoldan azmağının en büyük sebebi dört. Onlardan biri de kibirdir, tekebbürlük. Ve kimin ki kalbinde tekebbürlük olur ve hakikaten Allah'ın ayeleri ondan çevrilir. Və insan Allah'ın ayələrini başa düşə bilmir. Necə ki, Allah Azze ve Celle buyurur ki, Sa'asrifu an ayatiyə ləzinə yetekəbbəruna fil ardı bi ghayril haqq. Biz yer üzərində haqsız yerə təkəbbürlük edənlərdən öz ayələrimizi çevirdik. Və in yara kullə ayətin la yu'minuna bihə, la yu'minu bihə. İki onlar Allah'ın ayələrini görsələr belə ona iman gətirməzlər. Hatta deyir, onlar doğru yolu görseler belə doğru yola yönelə bilməzlər. Ancaq azğınlıq yolunu görəndə azğınlığa yönelər. Bu da deyir, onların Allah'ın ayələrini yalanlamağına görədir. Və həmçinin Allah Resulü sallallahu aleyhi ve sellem hədisdə buyurur ki, əgər kimin qəlbində zərrə qədər təkəbbürlük olarsa cənnətə girməz. Fikir verin, təkəbbürlük şeytanın yəni günahlarından, şeytanın asiliyindən biridir. Yəni, ən böyük asillərindən biridir. Çünki o vaxtı ki, Allah Teala Adəmi yaratdı və mələklərə dedi ki, ona səcdə edin. Hamısı səcdə elədi, iblisdən başqa, və stəkbara və kənə minəl kəfirin. Və təkəbbürlük elədi, yəni istəmədi səcdə etmək və kafirlərdən oldu. Ona görə alimlər deyirlər ki, yer üzərində yəni, məxluqatda ilk baş verən günah təkəbbürlük olub. Yəni, təkəbbürlük səbəbi nə olub? Ona görə kim ki təkəbbürlük edirsə, necə ki, Allah Azəbə Cəl buyurduğu kimi, ki, Sə'asrifu an ayəti yəlləzinə yətəkəbbəruna fil ardı bi qeyril haqq. İki, biz onlardan öz ayələrimizi çevirərik. Ona görə təkəbbürlük qəlbin ən böyük xəstəliklərindən biri sayılır. Əgər bu qəlbdə bu xəstəlik varsa, yəni, bura Allahın nuru girməz. Ona görə alimlərdən biri deyir ki, haramun alal qalbi an yadkhulahu nur fihi şey'un mimma yekrahuhu Allahu azza ve cel. Deyir ki, o qalb ki, ora Allahın nuru girməyə haramdır. Əgər o qalbdə Allahın ikrah etdiyi, Allahın sevmədiyi bir şey varsa, yəni ora heç vaxt Allahın nuru girə bilməz. Ona görə insan daima gərək qalbini təmizləsin. Kibirdən, həsəddən uzaq olsun. Və bu insanın səhih əqidədən, doğru yoldan ən böyük azmanın səbəblərindən biridir. Yəni, kibirli olmaq. Və Allah Rəsulü sallallahu aleyhi ve selləmdən soruşurlar ki, ya Rəsulullah, təkəbbürlü olmaq nə deməkdir? Yəni, necə olsa insan təkəbbürlü olar? Deyir ki, əl-kibru batarul haqq və qamtun nəs. Deyir ki, təkəbbürlük, yəni haqqın üstünü örtmək və insanlara xor baxmaq, üstdən aşağı baxmaqdır. Ona görə yəni insan, əgər insana haqq gəlirsə və haqqı başa düşürsə və haqqı qəbul etmirsə, bu kibirdir. Və ikincisi, insan özündən başqalarına xor baxırsa, üstdən aşağı baxırsa, onları aşağı görürsə, özünü üstün tutursa, bu da təkəbbürlükdür. Ona görə təkəbbürlü insan Allahın yardımından qafil olan insandır. Və təkəbbürlü insan ucub xəstəliyinə bürünmüş insandır. Ona görə təkəbbürlü insan Allahın dininin yarısını unudan insandır. Nəyə görə? Çünki Allahın dininin yarısı İyyəkə nəstəindir. Yəni, biz yalnız səndən yardım istəyirik. Yəni, Allahın yardımı olmasa insan müvəffəq ola bilməz. Və təkəbbürlü insan bunları unudan insandır. Allahın rəhmətini, Allahın nemətini unudan insandır ki, o əgər müvəffəq olubsa, Allah onu müvəffəq eləyib. Ona görə müvəffəq olandan sonra insanlara üstdən aşağı baxmaq iman əhlinin sifətlərindən deyil. Allahdan istəyirəm ki, bu təkəbbürlük sifətini bizdən uzaq eləsin. Və necə ki, Allah Azəbə Cəllə buyurur ki, bir təkəbbürlük mənim izarımdır, əgər kim ona bürünərsə, ona əzab verərəm. Yəni, kimdə ki təkəbbürlük olarsa, mən ona əzab verərəm. Çünki təkəbbürlük yalnız Allaha xas olan sifətdir. Ona görə Allah Azəbə Cəllənin uca isimlərindən biri də Əl-Mütəkəbbirdir. Yəni, bu sifət yalnız Allahu Teala'ya yaraşır, ondan başqa heç kimə yaraşmaz. Allah bir daha doğrusunu altı aldan istəyirəm ki, bizi bu münkər əməldən uzaq eləsin. Və axiru da'vana, elhamdülillahi rabbil aləmin.